Yəni ilk dəfə mən orta məktəbdə 2-ci sinifdə oxuyurdum. Səhv eləmirəmsə 7 yaşım var idi. 7 yaşım vardı. Birinci toyum mənə atam oxuyurdu toyu. O vaxtı Dəvəçi rayonu idi, Şabran. Yəni iş yoldaşları orada atam qayıtdı toyun oxuyan bu uşağı. Bütün toyu demək olar ki mən 7 yaşında orada mahnılar çıxmışdı. Yəni onları oxuyurdum. Yəni bir 12-13 yaşım mən Biləcəri qəsəbəsində doğulmuşam. Binəqədirin Biləcəri qəsəbəsində. Orada yaşayan sakinlər də bizim dəyərli sənətkarımız Möhlət Müslümov xalq artistimiz, Möhlət müəllim də deyər. Yəni mənim üzr istəyirəm böyüklərdən. 13-14 yaşında o deyirik, iminnoy mənim toylarım vardı Biləcərdə. Yəni mən toyun oxuyanı mən idim. Bəy tərif eləmişəm. Ana ürəyi o vaxt o qəzəldə. Onları mən o toyxanalarda oxumuşam palatka toyunda. Yəni 13 yaşım vardı.